Azərbaycan ərazi bütövlüyünü bərpa etdikdən sonra yeni dövr başlayır. İşğaldan azad edilmiş torpaqların bərpası üçün artıq yeni strategiya hazırlanıb. Bunu Başnazir Əli Əsədov Ankara'da Türkiyə-Azərbaycan Biznes Forumunda deyib. Başnazir bildirib ki, artıq işlərə başlanılıb. Cənab Prezidentin dediği kimi, hədəfimiz Qarabağı dünyanın ən gözəl bölgələrindən birinə çevirməkdir. Artıq bərpa işləri başlanılıb və ilkin kontraktlar imzalanıb və əlbəttə ki, ilkin tərəfdaşlarımız yenə də türk qardaşlarımızdır. Türk şirkətləri artıq infrastruktur layihələrini icra etməyə başlayıblar. Zəfər yolu adlanılan Füzuli-Şuşa yolu, həmçinin Toqana-Kəlbəcər yolunun tikintisində artıq türk şirkətləri iştirak edirlər. Bundan əlavə Füzuli'də tikiləcək havalimanının layihəsində də türk şirkətlərinin iştirakı nəzərdə tutulub. Ümumiyyətlə, bərpa işlərinin əhatə edəcək bütün layihələrdə türk qardaşlarımızı görməkdən çox məmnunuq. Başnazir Əli Əsədov həmçinin bildirib ki, biznes dairələrinin birgə fəaliyyəti iki ölkə arasında münasibətlərin inkişafına təkan verəcək. Məlum olduğu kimi, bu yaxınlarda Cənab Prezident İlham Əliyev tərəfindən Azərbaycan 2030-cu ilə sosial-iqtisadi inkişafına dair milli prioritetlər proqramı təsdiq edilmişdir. Bunlar 5 prioritetdir. Birincisi, dayanıqlı, artan, rəqabət qabiliyyətli iqtisadiyyat. İkincisi, dinamik, inklüziv və sosial ədalətə əsaslanan cəmiyyət. 3. Rəqabətli insan kapitalı və müasir innovasiyalar məkanı. 4. İşğaldan azad olunmuş ərazilərə böyük qayıdır. Və sonuncu, 5. Təmiz ətraf mühit və yaşıl artım ölkəsi. Biz türk şirkətlərini bu milli prioritetlərin həyata keçirilməsindən iştirak etməyə dəvət edirik. Mən Azərbaycan və Türkiyə iş adamlarına fəaliyyətlərində yeni uğurlar arzulayıram. Əminəm ki, biznes dairələrimizin birgə fəaliyyəti və sıx əməkdaşlığı Azərbaycan-Türkiyə münasibətlərinin daha da dərinləşməsinə və ölkələrimiz arasında ticarət dövriyyəsinin və investisiya qoyuluşunun artmasına tövbə verəcək. Qeyd edək ki, bugün Ankara'da Türkiyə-Azərbaycan Biznes Forumu keçirilib. Forumda Azərbaycandan Əli Əsədovun başçılıq etdiyi nümayəndə heyəti və Türkiyə tərəfindən isə ölkənin vitse-prezidenti və digər yüksək səviyyəli rəsmilər iştirak ediblər.